Üzərində Qarabağ həqiqətlərini əks etdirən rəqəmsal plakatların olduğu xüsusi maşınlar gün ərzində Amerika Birləşmiş Ştatlarının New York şəhərinin mərkəzi küçələrini, meydanları dolaşaraq sakinləri Ermənistanın işğalçılıq siyasəti barədə məlumatlandırıblar. Reportun yerli bürosu xəbər verir ki, rəqəmsal plakatlarda Azərbaycan ərazisinin 20%-nin işğal olunduğu, 1 milyonadakı soydaşımızın qaçqın və məcburi köçkünə çevrildiyi, işğal altında olan ərazilərimizdə Azərbaycan mədəniyyətinə qarşı soyqırımı həyata keçirildiyi, ermənilərin işğalçılıq siyasətinin hələ də davam etdirildiyi barədə məlumat verilib. Rəqəmsal plakatların olduğu xüsusi maşınlar Times meydanında dayanıb, avtomobillər Ermənistanın New York'daki səfirliyi binasının və BMT-nin baş qərargahı binasının önündən də keçib, maşınlar gecə saatlarına qədər New York'da dövrə vuracaqlar.